Məlumatı da nəzərinizə çatdırım. F-16-lar Ukrayna səmasında artıq görünürlər və panika başlanıb. Xerson vilayətinin Kaxovka rayonu ərazisində F-16 qırıcıları aşkar edilib. Sakinlərdən sakit olmaları xahiş olunur. Müvafiq video müraciəti Rusiya tərəfdən təyin edilən rayonun dırnaqarası rəhbəri Pavel Filipçuk Telegram kanalında paylaşıb və Xerson ərazisi, Xerson vilayəti işğal edildikdən sonra Rusiya tərəfindən ora bir rəhbər təyin olunub. O, Pavel Filipçukdur və o Telegram kanalında əhaliyə çağırış edərək bildirir ki, sakinlər sakit olsunlar, onlardan sakit olmaları xahiş olunur. Xerson vilayətinin Kaxovka rayonu ərazisində F-16 qırıcıları aşkar edilib. Hörmətli Kaxovkalar, həmvətənlər, dünəndən rayonumuzun üzərində F-16-lar uçur. Bu, yalnız panika yaratmaq və qələbəyə inamımızı boğmaq üçün edilir. Bu, panikaya uymamaq və möhkəmliyi qorumaq vacibdir. Onların xidmət müddəti ağzaqanad ömrü qədərdir. Onların hamısı vurulub, məhv ediləcək deyə Pavel Filipçuk belə əminliklə və arxayınlıqla danışıb. Əslində, işğal edilən Xerson vilayətində o qədər də çox əhali qalmıyor, amma görünür ki, bəzi kəndlərdə, bəzi yaşayış məntəqələrində təbii ki, mülki əhali var və indi onlara da xəbərdarlıq edilir ki, F-16-lar başımızın üstündədir. Amma qorxmayın, bu panika yaratmaq üçündür, bu psixoloji təzyiq etmək üçündür və qorxmayın, Ukraynalılar bizə heç nə edə bilməzlər. Biz onları da məhv edəcəyik və F-16-ların ömrü ağcaqanad ömrü qədərdir deyə Filipçuk belə qənaətdədir. Artıq F-16 qırıcıları Ukraynanın işğal edilən ərazilərinin səmasında hərəkət edirlər dəyərli tamaşaçılar və bu da vəziyyətin nə yerdə olduğunu gözlər önünə sərə bilir.